Ölkəmizdə son sutkada koronavirusa 138 yeni yoluxma faktı qeyd alınıb, 329 nəfər müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib. Aktiv xəstə sayı 2994-dür. Operativ qərargahdan verilən məlumata görə indiyədək ölkəmizdə ümumilikdə 230.907 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 224.760 nəfər müalicə olunaraq sağalıb, 3.153 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.133 ötən müddət ərzində isə ümumilikdə 2.439.718 test aparılıb.